Hökumət növbəti ildə də vətəndaşların sosial həyat tərzinin yaxşılaşdırılması istiqamətində əsaslı addımlar atmağı düşünür. Gələn ilin baş maliyyə sənədi olan dövlət büdcəsində bu sahənin xərclərinin üstün artımları proqnozlaşdırılıb. Konkret az xəbər verir ki, bu sözləri Globalinfo.az açıqlamasında səbiq maliyyə naziri, iqtisadçı alim Fikrat Yusifov yanvar ayından pensiya, maaş və müavinətlərin artırılması haqqında danışarkən deyib. Onun sözlərinə görə 2024-cü il üçün dövlət büdcəsinin sosial yönlü xərcləri 15 milyard 772,9 milyon manat məbləğində və ya ümumi xərclərin 43 faizi e səviyyəsində olacaqdır. Bu da 2023-cü illə müqayisədə 1034,5 milyon manat və ya 7,0 faiz çoxdur. Gələn ildə dövlət büdcəsində sosial müdafiə və sosial təminat xərcləri üçün 4 milyard 542,2 milyon manat vəsait proqnozlaşdırılmışdır ki, Bu da 2022-ci illə müqayisədə 1 milyard 78 milyon manat və ya 31.1 faiz çoxdur. Eyni qayda ilə növbəti ildə əhalinin gəlir əldə etmək imkanlarının və rifahının yaxşılaşması, yoxsulluq səviyyəsinin azaldılması, az təminatlı ailələrin, xüsusilə də sosial cəhətdən həssas təbəqələrinin müdafiəsinin gücləndirilməsi və digər sosial tədbirlərin maliyyə təminatı üçün 2024-cü ilin dövlət büdcəsində 2 milyard 630 tam 7 milyon manat vəsait nəzərdə tutulmuşdur. Çin bu da 2023-cü illə müqayisədə 649,6 milyon manat və ya 32,8% çoxdur. Sabiq nazir deyib ki, bütün bu faktlar dövlətin sosial mahiyyətini tam şəkildə ortaya qoyur. Növbəti ilin əvvəlindən büdcə təşkilatlarında çalışan insanların əmək haqqlarının və təqaüdçülərin təqaüdlərinin 12%-ə qədər artırılması nəzərdə tutulur.